Ses yazısı yayılan Afsuray'ın Halilli Kent Orta Mektebinin direktörü ile bağlı karar verilib. Bu barədə Qalanüs, Koma Regional Təhsil İdarəsinin İctimaiyyətlə Əlaqələr üzrə məsul şəxsi Anar Osmanov məlumat verib. Onun sözlərinə görə, məktəb direktoru Oktay Şıxıyevin fəaliyyətinə xitam veriləcək. Direktor idarəyə çağırıldı. Onun bu məsələ barədə izahatı alındı. Yayılan ses yazısı ötən ilə aiddir. Bu il Oktay Şıxıyevin 65 yaşı tamam olduğu ve direktorlarla bağlı bir illik bağlanan müqaviləsi bittiği için onun işine dekabrın 31-i xitam verilecek.